Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Azərbaycanda Ramazan bayramı ilə əlaqədar iş günlərinə və karantin rejiminə dəyişiklik edilib. Bu barədə Nazirlər Kabinetinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, qərara əsasən Azərbaycan Respublikasının ərazisində iş və istirahət günlərinin ardıcıllığını təmin etmək məqsədi ilə 2021-ci ilin 11 və 12 may iş günləri ilə müvafiq olaraq 8 may və 16 may istirahət günlərinin yerləri dəyişdirilib. Bununla da Ramazan bayramı günləri də daxil olmaqla mayın 9-undan 15 nə də qeyri iş günləri olacaq. İş mayın 16-sından başlayacaq. Nazirlər Kabinetinin digər qərarına əsasən 9 maydan 16 maya qədər ölkə ərazisində ictimai nəqliyyatın fəaliyyəti dayandırılacaq. Fövqəladə Hallar Nazirliyinin kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin əməkdaşları kiçik həcmli gəmi istifadəçiləri tərəfindən təhlükəsizlik qaydalarına riayət olunmasının müəyyən edilməsi məqsədi ilə reydləri davam etdirir. Nazirlikdən verilən məlumata görə Bakı şəhəri Suraxanı rayonunun Höfsan və Xəzər rayonunun Türkan qəsəbələrinin Xəzər dənizi ərazisində təşkil edilmiş reyd zamanı 15 asma mühərrikli qayıq saxlanılaraq onların texniki və qeydiyyat sənədləri, sürücülük vəsiqələri, təchizat və xilas etmə vasitələri yoxlanılıb. Kiçik həcmli gəmilərin təhlükəsiz istismar qaydalarının müvafiq bəndlərini pozan 4 gəmi istifadəçisi inzibati məsuliyyətə cəlb olunaraq barələrində protokol tərtib edilib. Eyni zamanda gəmi istifadəçilərinə kiçik həcmli gəmilərin qanunvericiliklə nəzərdə tutulmuş qaydada dövlət qeydiyyatına alınmasının və texniki baxışdan keçirilməsinin, habelə gəmi sürücüləri tərəfindən sürücülük vəsiqələrinin alınmasının vacibliyi izah olunaraq onlarla maarifləndirilib söhbətlərdə aparılıb. Belarus prezidenti Aleksandr Lukaşenkonu öldürmək istəyənlərin gizli videosu yayılıb. Belə ki, Rusiya və Belarus məxfi xidmətinin Moskvada keçirdiyi əməliyyatla Belarus prezidenti Aleksandr Lukaşenkoya sui-qəsd həyata keçirmək, dövlət çevrilişi etmək iddiaları ilə saxlanılan şəxslərin dialoq görüntüsü yayılıb. Dialoq Belaruslu hüquqşünas Yuri Ziyankoviç və Aleksandr Fedut arasında baş tutub. Gizli kameralar vasitəsilə qeyd alınan görüntülərdə Belarus lideri Lukaşenkoya qarşı hərbi qiyam təşkil etməyin şərt olduğu qeyd olunub. Dialoqda Ziyankoviçin bir nömrəli vəzifəsinin, Lukaşenkonun aradan qaldırmaq, iki nömrəli vəzifəsinin isə strateji obyektləri ələ keçirmək, daxili qüvvələrə mani olmaqdır ifadələr yer alıb. Plan arasında Belarus radiostansiyasının televiziya və çox sayda binaların nəzarətə alınması haqda fikirlərə də rast gəlinir. Aleksandr Lukaşenko bu planın ABŞ-da hazırlandığını iddia edib. ABŞ tərəfi isə iddiaları təkzib edib. Son günlərin əsas müzakirə mövzusu olan məsələlərdən biri də İrəvan və Ankara arasında danışıqların aparılmasıdır. Lakin Ermənistan Xarici İşlər Nazirinin müşaviri Marta Ayvazyan bunu inkar edib. Bir daha qeyd etmək istəyirəm ki, Ermənistan və Türkiyə arasında heç bir danışıqlar aparılmır və aparılması da nəzərdə tutulmayıb, deyə o bildirib. Ayvazyan qondarma erməni soyqırımının tanınılması məsələsinin Ermənistan Xarici İşlər Nazirliyinin əsas vəzifələrindən biri olduğunu deyib. Qeyd edək ki, erməni müxalifləri Ermənistanın Türkiyə ilə gizli danışıqlar apardığı haqda vaxtaşırı olaraq bəyanatları verir. Qarabağda yerləşən Xocalı aeroportunda Rusiya hərbiçilərinin 9 may qələbə günü paradına hazırlıq məşqləri başlanıb. Bu haqda Rusiyanın Müdafiə Nazirliyi məlumat yayıb. Məlumatda deyilir ki, Dağlıq Qarabağa yerləşdirilmiş Rusiya sülh məramlı kontingenti 2-ci Dünya müharibəsində keçmiş Sovet İttifaqının qələbəsi münasibəti ilə təntənəli keçidi məşqlərinə başlayıb. Aeroportda təlimlərə 400 ədək Rusiya hərbiçisi cəlb olunub. Təlimlərə 15-ci motoatıcı briqadanın, humanitar reaksiya mərkəzinin şəxsi heyətlərinin, hərbi polisin, xüsusi təyinatlı tibbi bölümün eləcə də maddi texniki təchizat bölümlərinin cəlb olunduğu bildirilir. Bu il mayın 9-una planlaşdırılan paradda hər biri 45 hərbiçidən ibarət 10 dəstənin keçəcəyi gözlənilir. Bildirək ki, 10 noyabr 2020-ci ildə imzalanmış üç tərəfli bəyanatdan sonra qoşunların təmas xəttinə 2000 ədək Rusiya hərbiçisi yerləşdirildi. Xankəndi, Xocalı və Ağdərə, eləcə də Xocavənd rayonunun bir hissəsi isə hələ ki Qarabağdakı erməni separatçılarının nəzarətindədir.
Sabah Bakıda ve Abşeron yarımadasında havanın değişken bulutlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Ekologiya ve Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, mülayim cənub-şərq küləyi əsəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 11-14, gündüz 19-24, Bakıda gecə 11-13, gündüz 19-21 dərəcə isti olacaq. Atmosfer təzyiqi 761 mm civə sütunundan 758 mm civə sütununa inəcək. Nisbi rütubət gecə 70-80, gündüz 50-55% təşkil edəcək. Aprelin 20-sində Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi, lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı gözlənilir. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 12-17, gündüz 25-30, dağlarda gecə 7-12, gündüz 15-20 dərəcə isti olacaq. Tibbi meteoroloji proqnoza gəlincə, aprelin 20-sində Abşeron yarımadasında yaz havası gözlənilir ki, bu da əksər insanlar üçün əlverişlidir. Bax belə, bugünlük və bu saatlik bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.